Rusiya hakimiyyətinin onu rəsmi olaraq bağışlaması və Belarusa köçməsinə icazə verməsinə baxmayaraq, Moskvanı yürüdən Wagner PMC-nin rəhbəri Yevgeni Prigojin üçün təhlükə hələ də yan keçməyib. Konkret az xəbər verir ki, bu barədə Abşin nüfuzlu CNN-in nəşrinin Moskva bürosunun keçmiş rəhbəri və Rusiya məsələləri üzrə ekspert Yil Dogert məlumat verir. O bildirib ki, Putin satqanlara bağışlanmır. Priqoycin yürüci dayandırılsa belə, o yenə də satqandır və güman ki, Putin onu heç va bağışlamayacaq, deyə CNN Moskva bürosunun keçmiş rəhbəri və Rusiya məsələləri üzrə ekspert Jill Dogerty qeyd edib. O əlavə edib ki, Priqoycin Belarusdan götürülə bilər, lakin bu Moskva üçün çətin dilemmadır. Çünki Priqoycinin dəstəkçisi çoxdur. O harada olmasının əsl olmayaraq təhlükədir, deyə Dogerti əlavə edib. Aleksandr Lukaşenko na Wagner lideri Yevqeni Prigojinlə danışıqlara Vladimir Putin göndərib. Putin bu yolla Prigojinlə əldə edilən anlaşmaya və ona verilən vədlərə görə məsuliyyətdən yayınmağa çalışacaq. Telegraf.com xəbər verir ki, bunu Belarus müxalifətinin lideri Svetlana Tikhanovskayanın sözçüsü Anna Krasulina deyib. Belarusun müxalif Rusiya hərbçilərinin Prigojinə Müdafiə Naziri Sergey Shoqodan daha çox hörmət etdiklərini bildirib və bu onunla bağlıdır ki, müdafiə nazirindən fərqli olaraq Vagner lideri döyüşlərdə iştirak edir və hərbçilərin problemlərini dərindən bilir. Rus qoşunları Prigojinə qarşı döyüşmək istəmədi. Prigojinə Moskvanın 200 kilometrliyində dişinə qədər silahlanmış vəziyyətdə saxlayan Putin ona hər şey vəd etməyə hazır idi. Bəli, hər şey Şey. Əlbəttə, belə bir durumda özünün yox, Aleksandr Grigoroviçin ağzı ilə söz demək daha rahatdır. Niyə? Çünki sonradan hər şeyi onun üzərinə atmaq mümkün olacaq. Məsələn, mən buna söz verməmişəm. Bu Lukaşenko'nun işidir deyə bilər. Krasulina qeyd edib. Eyni zamanda onun fikrincə Briqojen Lukaşenko'nun yalan danışdığını bilmir.